İran hükümeti Azərbaycanla sərhəddə yerləşən Xudafərin köprüsünə yaxınlaşmağı yasaklayıb. Bu barədə Güney Azərbaycanlı milli fəallar xəbər yayıb. Məlumata görə köprünün yaxınlığında yeni kontrol postu qurulub. İran sərhəd qoşunları və Sepah terror təşkilatının silahlı əməkdaşları insanlara Xudafərin köprüsünə yaxın getməyə, ətraf ərazidə gəzməyə izin vermirlər. Ermənistanın işğalı altında olanda burada gəzib dolanmağa mane olmurdular. Araza girib çayın ortasına qədər getmək, köprüyə toxunmaq sərbəst idi. Hətta qonaqlar və dincəlməyə gələnlər üçün burada dayanacaq və oturacaqlar da qurulmuşdu. Ancaq köprünün quzey tərəfi yenidən Azərbaycana qaytarıldıqdan sonra güney tərəfində adi foto çəkməyə belə icazə verilmir. Ora yaxınlaşmaya çalışanlar sepah və sərhəd məmurları tərəfindən uzaqlaşdırılır, etiraz edənlərsə saxlanılaraq sorğu-sual edilir. Xudafərin köprüsü Azərbaycanın quzeyi və güneyinin arasında olan güclü bağ simgəsi və eyni zamanda Azərbaycanın hər iki tərəfindəki xalqın ayrılıq rəmzidir. 27 illik işğaldan sonra Azərbaycan ordusu bu tarixi köprünü Erməni işğalından azad etdi və köprünün üzərində müqəddəs Azərbaycan bayrağı qaldırdı.